hamısı da dedi belə hər şey. Sizcə dünya necə fırlanır? Valla mənim uşaq şeirim var. Son dövrdə yazdığım şeirlərdən biri də yer deyir ki, nə bilim nədir, deyir ki, mən özüm də göydəyəm. Siz mənə yer deyib, mən çox güvənməyəm. Mən özüm də göydəyəm. Və mən yer haqqında çox düşünmüşəm. Həm fərqliyə baxmaq baxımından demirəm, həm də dünyanı gəzmək baxımından da xeyli. Allah qismət edib, bu da bir qismət verir. Gəlmişim o okeanın Hətta Amerikada doğrudur, şəkillərdə görmüyor. Oradan bura qismətdir da, talihin qismətidir. Və bir dəfə də şeirlərimin birində yazmışdım ki, Allah keçsin günahlarını. Şairin şeiri günah eləməkdir da. Hər misrasında bir nəsə var. Deyirəm ki, elə bir ki, yer kürəsi Allahın gözündən düşən bir damcı yaşdır. O yaşın içində yaşıyor. Reaksiyonu sevirəm. Mən bilirəm, özüm yazdıqlarını bilirəm. İnanın ki, oxuyan yox. İnanın ki, oxuyan yox. Hər misranın altında nə bilim nəsə var və bunun elmi əsası var, aşmaq nə bilim nəsə. Deyirəm ki, Allahın gözündən düşən bilgilər yaxşı. Və yer kürəsi fırlanır. Deyir, yerəm. Mən nə yaxşı yerimdə dursam dünya dağılır. Mən fırlanıram. Mən yerimdə dayansam dünya dağılır. Bir mümin adam kimi məni heyrətə gətirən həmişə olur ki. Bilir Əşrəf müəllim, hər səhər dənizə gedən adamam. Yəni, süddən duran adamam. Omuzları seyrilən adamam. Və mən heyrətə gətirən bir şey olur ki, ilahi təvəl, ilahi nə qədər böyük qüdrətdir ki, hər şey axır, hər şey dəyişir. Heç nəyə toxunur. Heç nəyə mane olmur. Yer öz yerində fırlanır, yer dayansa, yer yerində dursa biz məhv olduq, dünya məhv olabilir. Yəni, dünyanın başlanğıcından hərəkətlə başlayıb, hərəkətlə də davam edir. Yer bu cür fırlanır və fırlanmanın bir başqa səbəbi var ki, biraz fərqli məqamlar var. Mən tələbələrimə həmişə deyirdim, Qazaxda bir kişi binasını dəyişib, binasını dəyişənlər adamların yanına düşür. Baba, bəlkə bir vəsiyyətim var, sözüm var. Gəlir yanına ki, deyir, ay baba, bəlkə ürəyində bir sözün qaldı, deyir, ay baba, öldüm, getdim, külün o bir tayı görə bilmədim. Öldüm, getdim, külün o tayı görə bilmədim. Dünya elə kiçilib ki, indi insanın zəkası o qədər qüdrətli olub ki, dünya çox kiçilibdir. Sən demə, dünya heç nəyik. Sən inanın derim, sən demə, dünya heç nəyik. Amma o dünyanın heç nə, adicə bir predmeti, adicə bir böcəyin səmahiyyətini bilmirsin. Sən təsəvvür edib, adi bir şey deyirəm də, hər şey deyirlər ki, quş beyni var. İlahi, Allah bu quş beynini nətər yaradıb ki, dünyanın bu başından biz təyyarə ilə uçub gedə bilmirik. Bilir ki, hardan hara getmək lazımdır, hardan hara nə bilir, neyləmək lazımdır. Yəni, yer üzündə hər şey, qanun ayrılıqlar üstündədir. Poeziyada o dünyanın dərk söhbəti var. İnsan ömrünün axırına qədər dünyanı dərk edir. Biri elmi tərəfdən dərk eləməyə çalışır, biri pedagojik tərəfdən dərk eləməyə çalışır, biri bədii tərəfdən dərk eləməyə çalışır. Yəni şeir də budur. Dünyanın dərki yoxdursa şeir yoxdur. Ötdən gedən nəsə var. Rafiq var, o dərkdən söz düşmüşkən, mən hərdən düşünürəm ki, özünü tam dərk edən insan dəliliyi məqamına çatırlar. Dəliliyi məqamına çatan insanlar özünü tam dərk edir. İnsana imkanı verir Allah Teala özünü tam dərk eləsin. Yox, söhbət bundadır ki, mən razıyam, o fikir mən yaşamışım da, yazmışım da. Təsəvvür edirsiniz ki, yaşlanırıq, qardaşım məndən cavan. Baxanda sevinir gedirəm ki, hələ gedirik, qarşıda olur. Müəyyən şeyləri alır Allah insanla. Məsələn, alır yaddaşı. Yaddaşı almaq insanı qorumaq üçün.